Hər bir insan övladının dürüst olmasını və dürüst böyüməsini istəyir. Amma bəzən valideynlərin söylədiyi yalanlar, dediyi yalan sözlər övladımızın na-dürüst və yalançı böyüməsinə gətirib çıxarır. Biz çox vaxt həmin yalanların mahiyyətinə varmırıq və o yalanlara diqqət etmirik. Həqiqətə isə həmin yalanlar övladlarımızın yalançı böyüməsinə, övladımızın gələcəyinin mənəvi cəhətdən xüsrana uğramasına səbəb ola bilər. Məsələn, uşaqlar necə dünyaya gəldiyini soruşanda valideynləri ona Leyla tərəfindən gətirildiyini və ya kiminsə hədiyyə verdiyini o vaxtlar mən uşaqlandığımda yadıma gəlir. Bəziləri deyirdi ki, torbaçı baba gətirib, bu kimi sözlər və ya hardansa tapdıqlarını dedilər. Uşaq həmin məlumatı doğru qəbul edir və zamanla həqiqəti öyrənəndə vaxtı ilə valideynlərinin dediyi sözün yalan olduğunu anlayır. Münasib dildə, doğru tərzdə, uşağın başa düşəcəyi formada onun verdiyi suallara doğru-düzgün cavab vermək lazımdır. Əgər biz onlara yalan desək, Zamanla uşaq həmin yalanın üstünü açacaq və bizim yalançı olduğumuzu anlayacaq. Bu da təbii ki, övladımızın yalançı olmasına gətirib çıxaracaq. Başqa bir misal. Artıq millətimiz tərəfindən də qeyd olunan Yeni ildə çoxların söylədiyi yalan. Valideynlər uşaqlarına əllədirlər ki, gecə yatanda Şaхта baba onlara hədiyyə gətirəcək və ya Şaхта baba bazadan düşəcək onlara Yeni il sürprizləri gətirəcək. Övlad bunları doğru qəbul edir və zamanla böyüyəndə bunların yalan olduğunu anlayır. Digər bir misala nəzər salaq. Övlad anası tərəfindən həkimə aparılır. Ana övladını uşağa apar həkimə. Uşaq adətən soruşur ki, iynə ağrıtmayacaq. Ana ona əksər vaxtlar qayıdır ki, yox, narahat olma və həkimə gedir. Uşağa iynə vurulanda təbii ki, ağrıyır. Anasına güvənən uşaq iynə vurularkən ağrı hiss edir. Diqqət eləmədən dediyimiz bu cür yalanlardan sonra uşağın psixologiyasında üç cür fikir formalaşır. 1. Valideynə güvənmək olması. Çünki o məna Allahdır. 2. Sən demə yalan və həqiqət var imiş. Çünki uşağın zehnində əsla yalan olmur. Uşaq pak fitrətlə, pak şəkildə dünyaya gəlir və onun üçün yalnız həqiqət olur. Bəzən fikir verirsiz, görmüsüz ki, uşaqlar evdə olan məlumatları doğru düzgün şəkildə insanlara deyirlər. Yəni uşaq yalan danışmır, hiylə istətmir. Ancaq doğru fikirləri səsləndirir, düz danışır. Valideyn dediyi yalan uşağın beyinində fikir formalaşdırır ki, deməli düz və yalan anlayışı var. 3. Valdənin ata-ana yalan danışırsa, deməli mən də yalan danışa bilərəm. Əksər valideynləri diqqət eləmədiyi bu kiçik saydıqlar, yalanlar övladımızın nadirüs böyüməsinə gətirib çıxarır və bu kimi məsələlər zamanla övladda mənfi fikirlərin formalaşmasına, övladın mənəvi ab havasına, mənəvi tənəzzülünə gətirib çıxarır. Əziz valideynlər, şübhəsiz ki, hər biriniz övladlarınızı doğru düzgün şəkildə böyütmək istəyirsiniz. Övladlarınızın ləyaqətli şəkildə, ləyaqətli insan olaraq böyüməsini istəyirsiniz əgər belədirsə onun tərbiyəsinə xüsusi diqqət ayırmalıyıq. Hər bir insan, hər bir ana şübhəsiz ki övladının tərbiyəsini diqqət eləyir. Amma bizim fikir vermədən, səthi yanaşdığımız bu kimi yalanlar övladımızı yalançı böyüməsinə, gələcəkdə nadirüst olmasına gətirib çıxarır. Demirəm ki hər şey olduğu kimi övladımıza deyək. Övlad soruşursa necə dünyaya gəlmiş ki Olduq şəkildə bunu deyək. Xeyr, bunun əzələdə tutmandır. Təbii ki, övlada hər şey münasib dildə, onun anlayacağı şəkildə, amma düz formada demək lazımdır. Yaxud həkimin yanına iynə vurdurmağa gedən uşağa da yalan yerə iynən ağrıtmayacağını demək düzgün deyil. Valdeyin vəzifəsi uşağa həmin ağrının tez zamanda aradan getdiyini söyləməkdir. Məsələn, övlad anasından soruşur ki, ana iynə mə ağrıdacaq? Ana ona mülayim şəkildə deməlidir ki, əzizim, az ağrıdacaq. Amma tez bir vaxta çıxıb gedəcək. Övladın zehnində ata-anası qüsürsüz bir varlıqdır. Ona görə də övlad ata-anasını təqlid edir. Valdeyn ata və ana hansı əməlləri eləyisə, övlad onları doğru-düzgün qəbul edir və ona uyğun özünü formalaşdırır. Bu səbəbdən də hər birimiz övlad böyüdərkən sanki kəndirbazın kəndirin üzərində yəridiyi qədər diqqətli, titiz şəkildə davranmalıyıq. Ani bir diqqətsizlik, fikir yayınıqlığı, fikri dağınıqlığı bizim ordan aşağı düşməmisə, dolayısıyla övladımızın istənilməz formada böyüməsinə gətirib çıxara bilər. Allah hər birinizin övladlarını qorusun. Allah hamımızı övladlarımızın sevinci ilə sevindirsin.